Konstantin Eduard Derviş Yalkovski. Aya uçmak insanların çoxdankı arzusu idi. Bunu yazıçılar öz fantastik hikayelerinde əks etdirmişler. Fransız yazıçısı dəmir arabı ilə bir adamın aya necə gedib çıxmasının təsvirini vermişdi. Həmin adamı arabadan yuxarıya həmişə güclü magnet tullayırmış. Magnet arabanı çəki-çəki yerdən yuxarıya qaldırmış və nəhayət aya aparıb çıxarmışdı. Başqa yazıçılar isə öz qəhrəmanlarını nəinki topdan atılan mərmidə aya göndərirdilər. İnsanın kosmosa uçması fikri Kaluga şəhərindəki məktəblərin birində fizikadan dərsi Konstantin Eduard Siyalkovskində məşğul etmişdi. Konstantin Siyalkovski uşaqlıqda ağır skarlatin xəstəliyi keçirmişdi. Yaxşı tibbi xidmət göstərilmədiyinə zəif eşidirdi. Ona görə də cəmi 3 il məktəbdə oxumuş, evdə və kitabxanalarda çoxlu mütaliyə edərək müvəffəqiyyətlə İmtihan verir müəllim olmuşdu. Şagirdler onun dərslərinə qulaq asmağı çox sevirdilər. Onlar qoyulan təcrübələri diqqətlə baxırdılar. Budur, təcrübələrin birində fışıltı ilə çıxan buxar kiçik buxar maşını işlədir. Yaxud başqa bir təcrübədə hidrogen qazı doldurulmuş hava balonu müəllimin qabağındakı stolun üzərindən havaya qalxır. Siyalkovski bu hadisələri həmişə maraqlı şəkildə izah edərdi. O vaxtın çoxunu təbiət hadisələri öyrənməsinə sərf edirdi. Hesablamalar aparar, planetlər arası raketlərin xüsusi uçuş aparatlarının qəribə modellərini düzəldər, onları sınaqdan çıxarardı. Nəhayət Siyalkovski sübut etdi ki, aya və planetlərə köçmək üçün raketlərdə istifadə etmək daha yaxşıdır. Hava balonları, təyyarələr ancaq havada uçur, raket isə havasız yerdə də uça bilər. Başqa uçuş aparatlarından fərqli olar. Raket çox böyük sürətlə uçduğundan aya, Veneraya, Marsa və başqa planetlərə gedib çıxa bilər. Siyalkovski kosmosa uçan adamların özlərini necə hiss edəcəklərini qabaqcadan söyləmişdi. Çəksizlik şəraitini aydınlaşdırmışdı. O və Siyalkovskini alim hesab etmirdilər. Bir çoxları onu lağa qoyub qəribə adam hesab edirlər. Bədbəxtlik ondan əl çəkmirdi. Bir dəfə yağın vaxtı onun əl yazmaları və çevrtiyoşları yanmışdı. Bir dəfə də düzəltdiyi çoxlu model daşqından tələf olmuşdu. Onun təcrübə qoymaq üçün pulu yox idi. Bilirdi ki, onun kəşfləri kosmosu fəth etmədə insanları kömək göstərəcəkdi. Siyalkovskinin şagirdləri kosmik raketlər yaratmaq üzərində işləməyə başladılar. Bunun sayəsində 1957-ci ildə dünyaya ilk dəfə olaraq Rusiyadan planetimizin süni peyki buraxıldı. İndi Siyalkovskinin arzuları, elmi ideyaları nəinki tamamilə həyata keçmiş, hətta qat-qat irəli addımlar atmışdı. Ətrafda kosmik orbitlərə millərlə ağır kosmik aparatlar çıxarmışdır. İnsan aya uçmuşdu. Venera, Mars, Jupiter, Saturn planetlərinə aparatlar göndərmişdilər. İnsan Marsa hazırlaşır. Sual və tapşırıqlar 1. Kosmosa planetlərə uçuş barədə nə kimi rəvayətlər bilirsiniz? Kosmosun intensiv öyrənilməsi nə vaxtdan başlanır? 2. Yerin süni peykləri haqqında sizə nələr məlumdur? Süni peyklərin xalq təsərrüfatı üçün nə kimi əhəmiyyəti vardır? 3. Kosmonavtlar tərəfindən yerin, ayın və digər səma cisimlərinin öyrənilməsi necə həyata keçirilirdi? Planetlər arası avtomat stansiyaların kosmosun öyrənilməsində nə kimi rolu vardı? 5. Siyalkovski və Karalyovun kosmosun öyrənilməsində nə kimi xidmətləri vardı?